Azərbaycan üçün tam uyğun bir geyim olacaq. Avropada daha açıq və qısa geyinirəm. Dediyim kimi bu il çox dəbdədir. Daha geyimi belə bahalı göstərir. Yəni elə bir qalın materialı yoxdur və rəngin gözəlliyini belə deyim ortaya çıxartsın. Bir-birimizin qəlbini qırmadan bu yola birlikdə davam edək. Videoya keçmədən öncə kanalıma abunə olun və dəstək olun. Hər birinizə öncədən təşəkkürlər, xoş seyirlər. Salamlar hər kəsə. Günün hansı saatında mənə baxırsınızsa kanalıma xoş gəlmisiniz. Bugün yenə maraqlı bir video ilə qarşınızdayım. Son bir neçə videoda lüks brendlərdən geyimlər sifariş edirdim və onların unpackingini edirdik. Düşündüm ki, bu dəfə də daha uyğun qiymətli bir firmadan geyimlər sifariş edib və bunları birlikdə yoxlayaq. Onda qeyd edim ki, bir neçə ay öncə ana olmuşam və hələ də artıq çəkilərimdən əziyyət çəkirəm və arıqlamağa çalışıram. Mən hal-hazırda plus size sayılıram, yəni LXL geyinirəm. Adətən arıq xanımlar üçün geyim tapmaq o qədər də çətin olmur, ancaq mənim kimi dolu xanımlar üçün düşünürəm ki, bu müəyyən qədər çətinlik yaradır. Görə mən də düşündüm ki, bu şəkildə geyimləri sifariş edim və onları birlikdə kombinləyək. Həm sizin üçün də fikir olmuş olar, həm də mən də bu məhsulları yoxlayıb hansını saxlayım, hansını geri göndərim deyə qərar vermiş olaram. Bu arada mən geyimləri hamısını, yəni çanta ilə, açıq ilə, aksesuarları hər dəfəsində dəyişməsəm də çanta ilə, açıq ilə kombinləmək istəyirəm. Düşünürəm ki, belə daha maraqlı və gözəl görsənər. Belə girişi çox uzatmaq istəmirəm. Keçək kombinlərə. Və ilkin olaraq mən belə bir kombin elədim. Hər iki yubqanı da, həmçinin bu üst geyimini də şeyindən sifariş etmişəm. Ümumiyyətlə bu il belə xallı, kiçik xallı geyimlər və belə varatniki yüksək olan geyimlər çox dəbdədir. Bu sözsüz ki, yay üçün bəlkə də uyğun olmaya bilər, ancaq yağışlı günlərdə düşünürəm ki, çox da uyğun olar, çünki heç qalın materialı yoxdur. Bunu deyim ki, tikilişi, hər şeyinə, furniturasına, hər şeyinə çox keyfiyyətlidir. Mən bu məhsulu çox bəyəndim, ona görə də böyük ehtimal ki, saxlayacağam. Bu yaxınlarda Azərbaycan getməyə planlayıram. Avropada daha açıq və qısa geyinirəm, ancaq Azərbaycanda bu çox da mümkün olmur. Ona görə də yubqanı böyük ehtimal ki, götürməyəcəm, çünki orada çox geyinməyə uyğun olmayacaq. Belə kombinimi bir də bu şəkildə belə göstərim. Keçək ikinci kombinə. Və bu da növbəti kombinim. Yenə belə xallı bir köynək. Bu il çox dəbdədir dediyim kimi. Bu dəfə qəhvə rəngini seçmişəm. Onu bu şəkildə belə bir ağ şalvarla kombin etməyə qərar aldım. Həmçinin belə bir çanta və 2 ədəd də belə gold bilərziklər taxmağı düşünürəm ki, çox yaraşdı buna. Burada mən həm köynəyi, həm də bu şalvarın hər ikisini də şeyindən sifariş etmişəm. Adətən şeyində olan şalvarlar da Temuda olduğu kimi daha çox qısa gəlir. Ancaq şeyində belə bir funksiya da var ki, hündür boylu xanımlar üçün xüsusi şalvarlar istehsal olunur və gördüyünüz kimi bu şalvarın beli hətta buraya kimi gəlir və mən bir qədər arxaya çəkileyim sizə, yəni tam uzunluğunu göstərim. İndi hətta dabanımı bir qədər qaldırdım. Görürsünüz, hündür boy xanımlar üçün mən 1.73 boyundayım. Yəni mənə tamdır. İstəsəniz hündür daban ayaqqabı ilə, istəsəniz alçaq daban ayaqqabı ilə, yəni hər ikisi ilə də məncə çox yaxşı gedəcək. Belə bir kombinim oldu. Siz necə bəyəndinizmi? Rəylərdə mütləq fikirlərinizi bölüşün. Bu köynəyin arxa tərəfi də müəyyən qədər açıqdır. Belə yandan bir qədər göstərim sizə. Ancaq düşünürəm ki, bunları Bakıya getdiyimdə bu hissədən belə bərkidib bir qədər bağlaya bilərəm. Məncə Azərbaycan üçün tam uyğun bir geyim olacaq. Və növbəti olaraq isə belə bir kombin etdim. Mən ümumiyyətlə açıq tonları çox sevirəm. Belə krem tonlarında və ağla uyumunu çox bəyənirəm. Yenə bilərziklərimi dəyişmədim. Belə bir eynək taxdım. Çantanı da yenə ağ rəngdə seçdim. Məncə, yəni kombin olaraq pis olmadı. Bu geyimdə həm yubqanı, həm də köynəyin hər ikisini də şeyindən sifariş etmişəm. Məncə çox gözəl bir kombin oldu. Yubqanın bu arada uzunluğunu da belə göstərmək istəyirəm. Bu arada jiletkanın yəni arxası da bağlıdır. Məncə tam olaraq da rahatlıqla Azərbaycanda geyinmək olar. Və növbəti olaraq belə bir kombin elədim. Bu yubqanı ümumiyyətlə model olaraq çox bəyəndim. Bilmirəm, məni bir qədər amma kök göstərmiş də ola bilər. Yenə xallı geyimlərdən gedirik, belə qaroşkalı. Dediyim kimi bu il çox dəbdədir. Alt hissəsi şortikdir. Yəni çox rahatlıqla bunu geyinib istədiyiniz kimi rahat şəkildə hərəkət edə bilərsiniz. Jiletka olaraq, yəni üst geyim olaraq məncə başqa bir şeylər də eləmək olar. Məsələn, sadə tişört də geyinmək olar. Məncə o da pis görsənməz və daha sport stilə çevirib, məsələn, onu krossovka ilə kombinləmək olar və yaxud da ki, bu şəkildə belə bir jiletka ilə bir qədər klassikləşdirib sandalla məncə yayda çox rahatlıqla geyinmək olar. Keçək növbəti kombinə.
Və mən növbəti olaraq belə bir kombin etdim. Mən onu deyim ki, belə düyməli, qol düyməli xüsusilə də geyimləri çox bəyənirəm. Düşünürəm ki, daha geyimi belə bahalı göstərir. Açıq olaraq belə qəhvəyi rənglərində bir açıq və eyni tondan da belə ton sur ton getdi əslində bu dəfəki kombin. Çanta da eyni şəkildə tün qəhvəyi rəngdə. Bu arada bilmirəm geyimin tam olaraq uzunluğunu görə bilirsinizmi? Məncə bu da çox gözəl bir geyimdir. Azərbaycan üçün xüsusilə çox abırlı, səliqəli, gözəl görsənir. Material da pis deyil, nazik bir materialdır. Yayda, yəni çox rahatlıqla geyinə bilərsiniz. Heç bir istiliyi olmayacağına əminəm. Məncə, yəni ümumi olaraq pis bir geyim deyil. Düşünürəm ki, bu geyimi də böyük ehtimal ki saxlayacağam və Bakıya getdiyimdə düşünürəm ki, bu yay mütləq özümlə götürəcəyəm. Və bu da növbəti kombinim. Bu belə cins materialında bir platiyadır. Yenə qol düyməli, mənim sevdiyim kimi. Əslində çox insan məncə yayda belə cins materialında geyimlərdən biraz uzaq qalır. Bunun ancaq deyərdim ki, yəni elə bir qalın materialı yoxdur. Yayda da rahatlıqla, məsələn, krossovka ilə olar. Düşünürəm ki, belə sport şəkildə geyindin, çıxdın, yəni çox rahat şəkildə kombinləmək olar. Əslində düzünü desəm, bu geyimi kombinləmək mənə bir qədər çətin gəldi. Çünki düymələri falan biraz çoxdur özü, yəni ki, yetəri qədər belə gold üzərində çoxlu detay var. Bilmirəm, indi belə müəyyən qədər uyğunlaşdırmaya çalışdım. Siz nə düşünürsünüz? Mütləq rəylərdə fikirlərinizi yazın. Sizcə mənə böyükdürmü? Bunu saxlamalıyım, yoxsa geri göndərim? Növbəti olaraq sizə göstərmək istədiyim belə gözəl bir sarı geyimdir, platiyadır. Bunun üzərindəki bu çiçək detallarına ümumiyyətlə aşiq oldum. Məncə çox incə, zərif, gözəl göstərir. Ümumiyyətlə sarı keçən ildə, düşünürəm ki, bu ildə çox dəbdə olacaq. Düzdür, mən hal-hazırda bir qədər yəni köklüyüm olsa da, mənə elə gəlir ki, onda çox qabarıq şəkildə göstərmədi. Qısalığına görə bəlkə Azərbaycan üçün, yəni Bakı üçün çox uyğun olmaya bilər. Ancaq yenə də məncə dəhşət qısa görsənmir. Mənə də məncə pis yaraşmadı. Yetər qədər də abırlı bir geyimdir. Belə yandan da göstərim. Sarı rəngi ümumiyyətlə mənim ağlıma ilk gələn şey, yəni ağla kombin etməkdir ki, çox şit görsənməsin. Həm də bu tam belə şit sarı deyil, belə soyuq bir sarıdır. Açığı mənim ağlıma başqa bir rəng gəlmir ki, yəni sarı rəngi başqa nə ilə kombinləmək olar ki, gözəl görsənsin. Əgər sizin ağlınıza hər hansı bir ideya gəlirsə, mütləq rəylərdə yazın, hansı rənglə məsələn sarını kombinləmək olar ki, daha şit görsənməsin və rəngin gözəlliyini belə deyim ortaya çıxartsın. Məncə ümumi olaraq pis görsənmədi. Keçək növbəti kombinə. Və bu da növbəti kombinim. Belə bir uzun yubka sifariş etmişəm. Ümumiyyətlə belə yubkalar məncə yayda yenə çox qurtarıcıdır. Və üzərindən yenə belə qol düyməli və belində incə bir kəməri olan bir jiletka sifariş etmişəm. Əslində bilmirəm, bu jiletka tam olaraq mənə elə gəlir ki, mənə çox da yaraşmadı. Bilmirəm, mən dolu bir xanım olduğum üçün bu hissədən ya məni kök göstərdi, ya da tam olaraq bilmirəm, nəsə ürəyimə yatmır. Amma bu arada yubkanın da tam uzunluğunu göstərmək istəyirəm sizə. Belə bilmirəm, tam olaraq görə bilirsinizmi? Məncə bu da Azərbaycan üçün, Bakı üçün çox abırlı bir kombindir. Ancaq eyni zamanda da belə bahalı, səliqəli bir görüntü verir. Yəni məncə ümumi olaraq pis deyil, ancaq yenə də rəylərdə siz mütləq fikrinizi yazın. Sizcə problem tam olaraq nədədir? Sizcə bunu saxlayınmı, yoxsa geri mi göndərim? Bu da mənim artıq sonuncu kombinim. Belə bir roz rəngdə platiyadır. Yenə qol düyməli. Mən ümumiyyətlə daha öncə də dedim ki, belə qol düyməli geyimləri çox sevirəm. Tikilişi çox yaxşıdır. Bir qədər qalın materialı var. Düşünürəm ki, yaya görə məncə bir qədər istidir. Ola bilsin ki, daha belə sərin havalarda bəlkə də geyinmək olar. Bu hissəsi mənə bir qədər boldur, görürsünüz. Bilmirəm, buna görə məni olduğumdan daha da kök göstərir sanki. Düşünürsünüz mənə necə yaraşdı? Məncə rəng tonu olaraq mənə ümumiyyətlə belə rənglər çox gedir. Ancaq model olaraq tam da əmin deyiləm ki, bu qalmalıdır yoxsa yox. Daha öncə bu geyimi başqa bir brenddə də görmüşdüm. Onlarda çox bəyənmişdim. Artıq amma səhifələrində yox idi deyə şeylə sifariş etdim və həqiqətən də model olaraq çox bəyəndim. Biləm. Siz nə düşünürsünüz? Mütləq rəylərdə fikirlərinizi yazın. Bu geyimi saxlayınmı yoxsa yoxmu?
Və beləcə dostlar, biz bir videonun daha sonuna gəldik. Bu videoya buraya qədər baxdığınız üçün hər birinizə çox təşəkkür edirəm. Əgər mənim videolarıma baxırsınızsa, çox xahiş edirəm kanalıma abunə olun. Bu mənim üçün böyük bir dəstəkdir. Bu şəkildə geyimləri kombinləyərək sizə göstərmək mənim üçün çox maraqlı oldu. Ancaq bilmirəm siz bu formatı bəyəndinizmi? Bəyəndinizsə mütləq rəylərdə fikirlərinizi bölüşün. Daha belə videolar görmək istəyərsinizmi? Sizin üçün maraqlı olarmı? Və bu arada rəylərdə də çox xahiş edirəm, çox kobud şəkildə özünüzü ifadə etməyin. Bir-birimizin qəlbini qırmadan bu yola birlikdə davam edək. Hər birinizə bir daha təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Gələn görüşlərə dək hələlik.